Azərbaycana qarşı müharibə cinayətləri törədən bütün erməni silahlıları öz cəzalarını alacaqlar. Bugün 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə verən və digər cinayətlər törədən erməni silahlıları Lüdvik Mikırtıçyan və Alyosha Xosrovyanın cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Yasamal rayon məhkəməsində Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə baş tutan prosesdə ittiham aktı elan olunub. 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə verən və digər cinayətlər törədən erməni silahlıları Lüdvik Mirkıtsyan və Alyosha Xosrovyanın cinayət işi üzrə Yasama rayon məhkəməsində növbəti məhkəmə prosesi keçirilib. Təqsirləndirilən şəxslərin vəkilləri vəsatət qaldıraraq onların şüşə qəfəsdən çıxarmalarını və müdafiəçilərinin yanında oturmalarını istəyiblər. Vəsatət təmin edilib və təqsirləndirilən şəxslər vəkillərinin yanında əyləşiblər. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə ittiham aktı elan olunub. İttiham aktının erməni dilində tərcüməsi təqsirli bilinən şəxslərə təqdim edilib. Daha sonra hakim həmin şəxslərin törətdikləri cinayətləri sadalamaqla cinayət məcəlləsində qeyd olunan cəza müddətləri barədə məlumatlandırıb. Məhkəmə prosesində təqsirləndirilən şəxslər tərəfindən işgəncələrə məruz qalan şahidlərin ifadələri diqqətə cəlb edib. Lüdvik Mirkıtsyan və Alyosha Xosrovyanın Azərbaycan dilində səlis danışdıqlarını deyən şahidlər Mirkıtsyanı əlindəki işarədən tanıdıqlarını bildiriblər. Aradan uzun müddət keçsə də onlara acılı günlər yaşadan ermənilərin işgəncələrini unuda bilməyiblər. Mən 1-8 ay ermən əsirində qalmışam. Dünyada görünməyən işgəncələrə məruz qalanlardan biri. O pastayanı bizi döyən zaman mən onların nakolkalarına, bədən zicilərinə fikir verdim ki, görüm nə yadda saxlanalım. Onu mən çoxdandan bilirdim ki, o Lüdvik Mikırtıçyanın familiyası Lüdvik Mikırtıçyan Mikırtıçyanoviç nədir? Həmin ona görə də LMM yazmışdı nakolka. Apardılar mən Şuşa türməsinə, Şuşa türməsində də Alyosha da orada işgəncələr verib mənə, Lüdvik'i də, yəni Lyoxan'da orada görmüşəm. Daha ki, boksör əlcəkləri də giyib, boksör əlcəkləri ilə də vurub bizi, həmin bu Lyoxa. Biz Lüdvik'i burada tanımışıq, yəni adını Lüdvik'imiz. Orada Lyoxa gedirdi. Növbəti məhkəmə prosesinin iyunun 16-sında keçirilməsi ilə bağlı qərar verilib. Xatırladaq ki, Lüdvik Mirkıtsyan 20 noyabr 2020-ci il tarixdə Füzuli rayonunun Məriscanlı kəndinin ərazisində ələ keçirilib. Alyosha Xosrovyan da 2-ci Qarabağ müharibəsi zamanı saxlanılaraq məsuliyyətə cəlb olunub. Onların əsirlikdə olan Azərbaycan hərbiçilərinə işgəncə vermələri, qəddar və qeyri-insani rəftarları müəyyən edilib. Cinayət işləri üzrə digər şəxslərin məsuliyyətə cəlb olunması istiqamətində kompleks tədbirlər davam etdirilir. Azərbaycana qarşı müharibə cinayətləri törətmiş bütün erməni silahlılarını bu cür aqibət gözləyir. Onların hər biri törətdikləri cinayət əməllərinə görə Azərbaycan dövləti qarşısında cavab verəcəklər. Pərviz Məsməliyev, Səfər Nəzərov, ITV Xəbər.